Qiyabi tələbələrə də təhsil krediti verilə bilər. Qiyabi təhsil alan tələbələrə də təhsil tələbə kreditlərinin verilməsi barədə təklif irəli sürüləcək. Milli TV-nin trendi istinadən xəbər verir ki, bu barədə təhsil tələbə kredit fondundan məlumat verilib. Qeyd edilir ki, Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 24 iyul 2021-ci il tarixli 226 saylı qərarı ilə təsdiq edilmiş təhsil tələbə kredit fondunun vasitəsi hesabına təhsil tələbə kreditlərinin verilməsi qaydasına görə təhsil tələbə krediti universitetlərin bakalavriat, magistratura səviyyələrində, orta ixtisas təhsil pilləsində və peşə təhsili pilləsinin yüksək texniki peşə təhsili səviyyəsində əyani və ödənişli əsaslarla təhsil alan tələbələrə şamil edilir. Bu qaydalar qiyabi təhsil alan tələbələrə də təhsil tələbə kreditlərinin verilməsi barədə əlavələr edilməsi məqsədi ilə fondun idarəetmə orqanı olan Himayəçilik Şurasının iclasında təklif irəli sürüləcəkdir. Təklif qəbul olunarsa, bu barədə müvafiq qayda mətbuatda və sosial şəbəkə hesablarımızda paylaşılacaq, deyə əlavə edilib. Qeyd etmək istəyirik ki, təhsil tələbə kredit fondu krediti təhsil haqqının ödənilməsi üçün verilir. 2021-ci il oktyabr ayından təhsil tələbə kredit verilməsinə başlanılıb və bugünə qədər 6000-dən çox tələbə təhsil krediti alıb.